Salam dostlar, dərslərimiz qaldığı yerdən davam edir. Bu dərsimizdə biz requlyar ifadələrdən danışacağıq. Gəlin görək requlyar ifadələr nədir və necə tətbiq olunur, haralarda istifadə olunur. Bunu öyrənək. Requlyar ifadələr, yəni daimi ifadələr, tutaq ki, hər hansı bir mətnimiz var. Bu mətn daxilində biz müəyyən şablonu belə deyə, şablonla uyğun, şablon loyunlaşan bir mücmlə axtarırıq. Bu cümləni biz axtarmaq üçün nə etməliyik? İlk olaraq bu cümlənin şablonunu müəyyən etməliyik. Biz bu cümlənin şablonunu tutaq ki, məsəl üçün mənim hər hansı bir ifadəm var. Gəlin nümunə yazaq. Məsələn, salam, necəsən? 1 2 3 4, e, salam. Mən istəyirəm ki, ifadəmin daxilində, yəni bu cümlənin daxilində rəqəmlərlə yazılmış rəqəmləri tapam və yaxud da rəqəmlə başlayıb hər hansı bir sözlə baxın rəqəmlə başlayıb hər hansı bir sözlə davam edib və rəqəmlə bitən sözü tapam. Yəni cümlənin daxilində müəyyən şablona uyğun gələn ə, bir ə, belə deyə cümlə ə, söz axtarmaq istəyirəm və yaxud da cümlə axtarmaq istəyirəm mətnimin daxilində. Bu mətnin daxilində ə, məsəl üçün ə, sözlə və rəqəmlə başlayan 134 şəklində də ola bilər, 23, e, necəsən, e, 43 də şəklində, 45 şəklində də ola bilər. Yəni rəqəmlər burada müxtəlif kombinasiyalar şəklində birləşə bilər. Biz bunu JavaScript vasitəsilə belə bir axtarışlar, axtarış aparmağımız lazım olanda, lazım gəlsə nə ilə məli, necə təyin etməli? Bugünkü dərsimizin mövzusu məhz budur. Yəni hər hansı bir regular ifadə təyin edəcək şablon təyin edəcək. Yəni proqrama başa salacaq ki, e, burada rəqəm olmalıdır, hər hansı bir rəqəm olmalıdır. Ortada hər hansı bir simvollar çoxluğu olmalıdır və yoxda hər hansı bir rəqəmlə də bitməlidir. Biz bu şablonları izah edəcəyik. Bir növ e, proqramlarımızı e, universal, qlobal düşünməyə qlobal düşünməyə öyrədəcək proqramlarımızı Və bunun əsasında verdiyimiz requlyar ifadələr əsasında da proqramlar bizə müəyyən ə, nəticə qaytaracaq. Yəni şablonları bir növ proqramlara öyrətmək üçün istifadə etdiyimiz ifadələr requlyar ifadələr adlanır. Requlyar ifadələr hər bir proqramlaşdırma dilində vardır. Eyniylə də bu JavaScript proqramlaşdırma dilində də özünü göstərir. Gəlin nə edək? İlk olaraq yazdığımız cümlə kodda script teqlərinin daxilinə gələrək bir ədəd regulyar ifadə təyin edək. Regulyar ifadələri təyin etməmişdən qabaq ilk olaraq hər hansı bir şablon təyin, şablon mətni düzəldək. var şablon = Şablonumuz başlanğıc olaraq regulyar ifadələrin ən sadə növü olan simvul adi mətnlərdən başlayaq. Məsəl üçün sözlərdən başlayaq. Yazıram salam Salam sözünü mətnimdə axtarmaq istəyirəm. Əgər salam sözü mətnimdə varsa, bu sözü mənə qaytara bilər və yoxsa salam sözü mətnimdə yoxdursa, hər hansı bir cümləni qaytara bilər. Hal-hazırda ki, e, true false şərti ilə də belədir. True və false qiymətləri vasitəsilə biz bunu oxuya bilərik. Var yoxsa yoxdur. Yəni regular ifadələrin özünə məxsus metodları vardır. İndi o metodlarla da tanış olacağıq. Biz İlk olaraq şablonumuzu təyin etdim və deyirəm bir ədəd regulyar ifadə təyin etməliyəm. Regulyar ifadələr JavaScript-də var. Regulyar ifadənin regex yazıram. Hər hansı bir simvolikad, yəni regular expression = new regular expression. Baxın, new regular expression obyekti yaradıram və daxilinə şablonumu göndərirəm deyirəm ki, yazdığım regular obyekt bu şablona uyğun gələn regular expressiondır, yəni regular ifadədir. Regular ifadəmi təyin etdikdən sonra bir ədəddə mətn yazıram. Məsəl üçün yazdığım mətn nə olsun? Olsun var mətn. bərabərdir bura Bakıdır. Gəlirəm bura. Salam. Bura Bakıdır. Cümləsi yazdım. Bir ədəd bura Bakıdır cümləsi yazdım, mətnilə yazdım. İndi bu mətnin daxilində verdiyim şablonun var olub olmadığını yoxlamaq istəyirəm. Requlyar ifadələrin müxtəlif metodları vardır. Bu metodlardan biri ilə biz tə, ə, öyrən, biri tanış olmuşdu. Hansı məç mat, match metodu idi. Əsasən də stringlərə tətbiq olunurdu. İndi isə requlyar ifadələrin özünə məxsus metodlarından biri test metodu ilə tanış olacağıq. Test metodu nə edir? Verilən requlyar ifadəyə uyğun gələn şablon axtarılan mətində var dəsət turu yoxdursa fals cavabını qaytarır. Daha dördüncüsü verilən şablon, verilən requlyar ifadədə verilən şablon axtarılan mətində varsa bizə turu, yoxdursa fals cavabını qaytarır. Gəlin yoxlayaq. Yazıram var cavab bəradir. Regular obyektimiz regex expression regex.test. Regex test, regular expression-ların test metodu daxilinə alır mətnimizi, axtarılan mətnimizi daxilinə alır və axtarılan mətnində əgər Verilən şablon varsa, turu yoxdursa fals cavabını bizə qaytarır. Gəlin cavabı konsola yazdıraq. Console.log cavab. Baxın, turu. Çünki salam mətni bizim cümlə sözümüzdə, yəni mətnimizdə var, salam sözü. Gəlin yerini dəyişdirirəm, turu. Əgər mən burada salam əmin siləsəm, şablona uyğunmayacaq. Baxın, salam yazıb salam yazmışıq və salam mətnini axtarmışıq s birbaşa mətnlərin axtarışıdır bu hal hazır ki təyin etdiyim requlyar ifadə birbaşa mətnlərin belə deyə axtarışıdır bu hal hazırda birbaşa mətn yazmışıq hər hansı bir şablon tanıtmamışıq indi birazdan bura şablonlar tanıtacağıq birazdan bura başqa-başqa ifadələr tanıtacağıq məsəl falan simvollarla başlasın falan simvollarla bitsin falan simvol bu qədər sayda təkrar olunarsa və ya da falan simvollar varsa <coughs> şəklində şablonlar axtaracağıq. Deməli biz öyrəndik ki, requlyar ifadələr hər hansı bir şablonun oyuğun axtarışlar etmək üçündür. Requlyar ifadələr iki cür olur. Adi lokal requlyar ifadələr, bu lokal requlyar ifadədir. Əgər biz gəlib bura vergül J-yə sax, global regular ifadə olacaqdır. Heç bir fərqi yoxdur arasında kiçik bir fərq var ki, biri lokalda işlədiyi halda, yəni lokal ıı, dəyişən xüsusiyyəti daşıdıqda, digəri isə global dəyişən xüsusiyyəti daşərir. Yəni biri yalnız funksiyalar daxilində işləndikdə, digəri global şəkildə təyin olunmuş başqa-başqa funksiyaların daxilində də istifadə oluna bilər. Gəlin bu globalı burdan silək. Komment alıram, qalır ekranda və davam edirəm. İstəyirəm ki mən hal-hazırda axtardığım mətndə hər hansı bir rəqəm varsa mənə turu cavabını qaytarsın. Baxın, axtardığım mətn salamdır. Salam mənim mətnimdə olduğuna görə, salamın mənim mətnimdə olduğuna görə bu mənə turu cavabını qaytardı. Əks halda isə fals cavabı qaytarır. İndi isə mən istəyirəm ki, əgər verdiyim mətndə rəqəm varsa, bu mənə true cavabı qaytarsın. Rəqəmlər baxın hansı şəkildə ola bilər. Rəqəmlər ola bilər, e, tutaq ki, mən bura 1 yazsam, bu birbaşa 1 yoxlayacaq. 1 hal-hazırda yoxdur. Baxın 1 1 yazanda ya, ger tur 1 çünki ya, artıq bura əlavə elədim. Məsələn 12 yazsam, tutaq ki, ə, üzr istəyirəm 22 yazım, tutaq ki, 22-ni axtarmayacaq. 12-də 1 var olduğuna görə 1-i tapır. Amma 22 yazsam tapmayacaq, amma halbuki 22 özü də rəqəmdir. Bunun üçün necə bir regulyer ifadə təyin edirik? Regulyer ifadələrin ikinci bir növü şablon təyin etməkdir. Yəni verdiyim <coughs> mətnində baxın birinciini alıram kommentə gəlirəm bura e, bir ədəd regulyar ifadə artıq birbaşa regulyar ifadə mətin yox regulyar ifadə yazmaq istəyirəm regulyar ifadələri yazmaq üçün deməli e, dırnaqlar silinir slash slash qoyulur və slashlərin daxilinə keçərək ifadəmiz yazılmağa başlayır yazıram bura kvadrat mötərizə 09 039 podem edir ki, verilən requlyar ifadə verilən mətnimin daxilində 0 və 9 arasında, yəni 0 və 9 arasında bütün ədədlər rəqəmlərdən təşkil olunur. Rəqəmlər də 0-dan 9-a qədər, e, belə deyək, 10 ədəd rəqəmimiz var. Yəni bütün ədədlərin daxilində 0-dan 9-a qədər rəqəmlər işlədilir. Bu da o ifadəni bildirir ki, 0-dan 9-a qədər, yəni 0 və 9 arasında hər hansı bir ədəd istifadə olunarsa, bizə true cavabını qaytar. Axtardığım şablon budur. İndi mən bura 23 yazıram, true cavabı qaytarır. 45 yazıram, true cavabı qaytarır. Yəni axtardığım mətnin daxilində hər hansı bir rəqəm varsa, artıq o mənə true cavabını qaytarmış olacaq. Deməli mən e, regular ifadələrimin daxilindəki rəqəmləri necə axtaracağımı tapdım. Artıq mənim mətnimin daxilində bir rəqəm varsa necə turu cavabını qaytaracağımı öyrəndim. Keçək növbəti regular ifadəmizin yazılışına. Növbəti regular ifadələrimiz isə axtarılan mətnlər daxilində böyük və kiçik hərflərin var olub olmadığını tapmaq üçündür. Böyük və kiçik hərflərin var olduğunu, olub olmadığını tapmaq üçün gəlirəm bura. Kvadrat mötərizənin daxilini silmirəm və kvadrat mötərizənin daxilinə yazıram. Böyük A tre böyük Z. Yəni A-dan Z-ə qədər olan bütün hərflər işlədilibsə mənə tərcəbə cavabını qaytarır. Baxın turu cavabı gəldi. Çünki burada bir ədəd böyük hərf ifad olunur. Mən əgər bunu bəyni kiçilsən fals cavabı. Çünki mənim ifadəmdə heç bir böyük hərfdən istifadə olunmayıb. Deyir, ə, hər hansı bir qeydiyyat panelinə keçir, daxil olaraq qeydiyyat panelində bizə deyir, böyük hərflərdən istifadə etmək qadağandır. Baxın, onu bu ifadə ilə təyin, təyin edirlər, tapırlar ki, burada böyük hərflərdən istifadə olunub. İndi bir azdan başlıqları da tapacağıq, bir azdan başqa-başqa ifadələri. Hər hansı bir tutaq ki, şablona uyğun gələn sözləri, məsələn, adam tutaq ki, hər hansı bir nalayiq ifadə istifadə edib və nalayiq ifadələrin arasında çoxlu hərflər yazıb. Məsələn, A-ları bir az uzun yazıb, B-ləri çox şəkildə yazıb. Bu J, bu ifadələri belə biz bir şablona uyğunlaşdırıb ala ekrana verə bilirik. <laughs> yəni tapa bilərik ki, burada bu e, verilən mətndə bu isti, bunlardan istifadə olunub. Deməli, e, böyük hərfləri tapmağı öyrəndikdən sonra artıq keçirəm növbəti şablonma. Növbəti şablonumda isə kiçik hərflərdən istifadə olunub-olunmadığını tapmaqdır məqsədim. Bunun üçün gəlirəm salam böyük hərflərlə başlayıb yazmalıyam. Yəni, salam bura Bakıdır. Salam, bura Bakıdır. Gəlirəm reguliar ifadəmi dəyişdirirəm. Bu səfərdə kiçik a-dan kiçik z-yə qədər ifadəsini yazıram. Baxın, kiçik hərflərdən istifadə olunmadığına görə fals cavabı gəldi mənə ekrana. Yəni cavab falsdır test bizə fals cavabı qaytardı. Mən buraya bir dənə hər hansı bir kiçik hərf qoysam nə olur? Artıq mən almış oluram ki, mənim mətnimdə kiçik hərflərdən istifadə olunub. Kiçik hərflərdən istifadə olunubsa, deməli nə olur? Mən artıq true cavabını almış oluram. Bilirəm ki, true cavabı dəyərlərsə, bilirəm ki, mənim mətnimdə kiçik hərflərdən istifadə edilmişdir. Regular ifadələrdə birbaşa mətnlərin axtarışı şeyib, bir yuxarıdakım olur, bir də 2. Əgər biz regular ifadə şəklində mətn təyin ediriksə, biz bu mətni bura yazmalıyıq. Tutaq ki, yazıram bura B hərfi ilə yazıram bura. Baxın, turu cavabını qaytarmış oldu. Çünki burada bura mətnim var məndə. Hal-hazırda A-nın birini sildim, bur oldu. Burada burana axtarır. Bura şablonub. Mənim mətnimdə olmadığına görə fas sahibini qaytarmış oldu. Bura bir də nə yazsam A-nı qaytaracaq mənə. Requlyer ifadələrlə davam edirik. Deməli, mən indi istəyirəm ki, yazdığım mətndə tutaq ki, Arif və Akif sözləri varsa, baxın qeyd eləyirəm bura. Arif Bir də Akif. Sözləri varsa, ə, hər hansı bir ikisindən biri varsa mənə turu və yaxud da fals sağlamını qaytarsın. Yəni turu cavabı qaytarsın. Daha dəqiqdirsə varsa mənə bildiriş versin ki, Arif var. Mən bunun əgər turu və falsdı qiymətini alsam, artıq ekrana bu turu və falsın dəyərlərinə görə ekrana alert verə bilərəm, hər hansı bir əməliyyat apara bilərəm. Gəlirəm mətnimə bir ədəd Arif təyin edirəm. Arif Və bura regular ifadəmi dəyişdirirəm. Regular ifadəmi control D axtardığım regular ifadəni dəyişdirirəm. Yazıram bura Arif. Və mən turu cavabını alıram. Amma bura Akif yazanda Akif yazanda fals cavabı gəlir. Çünki mənim mətnimdə Arif və yaxud da Akif yoxdur. İndi mən gəlib nə etmək istəyirəm. İstəyirəm ki Arif və Akif şablonunu bunlara tanıdım. Yəni e, regular ifadəmə tanıdım. Bunun üçün nə edirəm? Baxın, if hər birinin sonu if-nə bitir, hər birinin başlanğıcında a var. Deməli, dəyişən burada nədir? K bir də F. Gəlirəm bura K və F-dən sonra bir ədəd kvadrat mötərizə qoyuram. K-dan sonra F yazıram. Əgər bura Arif, üzül istiyorum. Akif, K bir de R'di. F değil, R. Birinde Arif'ti, birinde Akif'ti. K, R. Değerlerini yazdım. Eğer burada Arif istifade olunursa turu cevabı gelir. Akif istifade olunursa yine de turu cevabı almış olurum. Bakın. Yani bu ne demedi? Yazdığım bu regular ifade ne demedi? Yazdığım regular ifade bu demeydi ki A'nın baştasın. K və ya da R hər an, bu iki hərfdən biri istifadə olunsun və if-lə bitsin. Baxın, A-nı başlasın, verilən iki hərfdən biri ilə davam etsin və if-lə bitsin. Şablonum budur. İndi biz burada başqa-başqa əməliyyatlar da aparacağıq. A-nı başlasın, istənilən bir simvolla davam etsin və if-lə bitsin. Bunu da təyin edəcək İndi e, mən hal-hazırda arif və sırf arif və akifləri axtardım. İndi isə mən istəyirəm ki A-nı başlasın, ortada hər hansı məsəl üçün A ad məsələn adif məsəl üçün adif olsun tutaq ki. Fals cavabı aldım. Baxın, gəlirəm bura, şablonumda dəyişiklik eləyirəm. Yazıram A-nı başlasın, A-nı başlasın. İxtiyari bir simvol ilə davam etsin və if ilə bitsin. Baxın, nöqtə ixtiyari simvol deməkdir. Yəni a-dan başlamalıdır, hər hansı bir ifadə olmalıdır ortada ixtiyari bir ifadə və e, if ilə də bitməlidir. Baxın, adif, arif, arifdə də true cavabı qaydadacaq, afiqdə də true cavabı. Hal-hazırda false üzr istəyirəm, çünki bu nöqtə bir ədəd e, simvol deməkdir. Bura əgər mən 2 ədəd simvol qoysam, true qaydadacaq, çünki 2 ədəd ixtiyari simvol var. Cərrursuz 2 ədəd ixtiyari simvol var. İndi bu ixtiyari simvolların sayını özümüz artıra da biləcəyik. Hal-hazırda deməli A-nı başlayıb ixtiyari bir simvolla davam edib və if-lə bitənləri axtardıq. Bu özü bir şablon tanıtmasıdır. İndi isə mən istəyirəm ki mən istəyirəm ki A-nı başlayıb ortada ixtiyari sayda simvol. Baxın, A fiq E, Buraya yazdı Arif, düzdürmü? A-dan başlayıb if-lə bitib. İndi adam bura gəldi. Arif. Belə bir əməliyyat yazdı. Baxın, Arif belə bir əməliyyat yazdı. R-ların sayı biraz uzatdı. Bunu necə təyin edirik? Bunu təyin etmək üçün gəlirəm. Ortada hər hansı bir ixtiyari simvol var. Baxın, mən bura belə bir əməliyyat yaza bilərəm. R er və ulduz. Və ulduz. Bu nədir? Deyir ki, ulduz özündən əvvəl gələn bir simvolu, yəni ifadəni baxın, hal-hazırda yerdir. Özündən əvvəl gələn ifadənin sıfır və yaxud da daha artıq sayıda təkrar olunduğun olunduqda turu cavabı qaytarır. Burdakı R-ləri biz azaldıb bir dənə saxlasaq belə tura olur. R-i tam silsək də turu cavabı olur almış oluruq. Bu nə deməyidir? Deyir ki, yəni burada baxın, şablonun belə ola bilər. Ya a, ən kiçik şablonun a if olmalıdı. Ctrl x a if. Ən böyük şablonum isə r-lər sonsuz sayda davam edə bilər. Bura e artıq, baxın fals cavabı. Yəni deyir ki, şablon bundan ibarətdir. Yəni a ilə başlamalıdı, if-nə bitməlidir. Ortada istədiyin qədər r ola bilər. Bu şablonu nə axtar? Yəni ortada a, məs, salam. Məsəl üçün belə a-ları uzadılar, e. s ilə başlayıb baxın, salamın şablonuna baxaq. Məsəl adam yazıb salam. Bir də yazıb salam. A-ları biraz uzadıb. S ilə başlayıb, l ilə bitənləri biz axtarmalıyıq. Düzdümü? Deməli nə edirik? Gəlirik onda A ulduz və yaxud adam belə yaza bilər slm bu şəkildə ifadə yaza bilər. Yəni ortada a ola da bilər bu deməkdir. Və, və yaqıfta a0, yəni verilən simvol 0 dəfə təkrarlanа bilər və yaqıfta sonsuz dəfə təkrarlanа bilər. Bu regular expression, yəni x e, ifadə ulduz ifadəsi üzrə istirəm, ulduz ifadəsi onu bildirir ki, ulduz özündən qabaq gələn simvolun, yəni ifadənin 0 və ya sonsuz sayda, yəni sonsuz deyəndə, yəni belə deyək, 0 və daha artıq sayda ifadə olunduqda, yəni işlədildikdə e, bizə true cavabı qaytarır. Əks halda isə false cavabı qaytarır. Davam edirik. Deməli biz 0 və daha e, bu salamları alır kommentə. İndi biz dedik ki, adam bura arif də yazsa aif də yazsa tutur çünki r er burada 0 və daha artıq və yaxud da burada e, ar belə belə bir ifadə də yazsa turu cavabı qaydadacaq. Düzdürmü? İndi mən istəyirəm ki adam minimum 1 dənə r er istifadə etməlidir. Yəni aif yazanda nəticə çıxmasın. Bunun üçün nə edirəm? Gəlirəm plus regular expression-dan istifadə edirəm. Bu dəfə ulduz əvəzinə plus regular expressiondan istifadə edirəm. Baxın, if yazıb e, false-dur. Dəyər false-dur. Bir dənə r artdım, true. r-lərin sayını artırdım, yenə də true. Səbəb nədir? Plus regular ifadəsinin ulduz ifadəsindən fərqi bundadır ki, ulduz ifadəsi özündən qabaq gələn simvolun 0 və daha artıq sayda işləndiyində true cavabı qaytarırdısa, Phiusi ifadəsi isə özündən əvvəl gələn simvolun minimum 1 dəfə və daha artıq işlədildiyi halda bizə cavab qaytarır. Yəni burada verdiyimiz r minimum 1 dəfə istifadə olunmalıdır. Minimum 1 dəfə, yəni heç olmasa bir dənə r olmalıdır ki, bu nəticə test bizə regular expression test metodu bizə nə qaytarsın? True cavabı qaytarsın. Növbəti regular ifadəmiz isə sual regular ifadəsidir. Sual regular ifadəsi nədir? Sual regular ifadəsi özündən plus və ulduzdan fərqi budur ki, özündən əvvəl gələn simvolun, yəni r simvolunun minimum 0, baxın, minimum 0, r yoxdur, turu qaytarır, maksimum 1 dəfə işləndi halda bizə true cavabı qaytarır. Yəni r heç işlənməsi də true qaytarır. Bir dənə maksimumda icazə verdi, bir dənə r istifadə oluna bilər. İkinci r-i bura əlavə etdiyimiz halda artıq biz false cavabını almış oluruq. Çünki a-nı -an başlamalıdı. r er ya ola bilər, yəda ki bir dənə r ola bilər və e, digər belə deyək, r-lər əgər r-lərin sayı yəni burada gələn r-lərin sayı artdısa biz artı false dəbini almış olacağıq. Yəni ə, ulduz ə, sual regular expression-ının digərlərindən fərqi budur ki, sual regular expression-ı minimum 0, maksimum 1 dəfə istifadə olunan özündən əvvəl yazılmış ifadənin istifadə olunmasını icazə verir. Əks hallarda bizə false dəbini qaytarır. Əgər ya r istifadə olunmamalıdır, turu qaytması üçün ya da ki r maksimum 1 dəfə istifadə olmalıdır. O, ikinci r dövrüyə girdiyi halda fals cavabını almış oluruq. Biz bu danışdığımız regular ifadələrdə deməli 0 və 1 şablonlarını öyrəndi. Mən indi istəyirəm ki özüm bir şablon qurmaq istəyirəm. Maksimum 3 dəfə icazə verim. Yəni r maksimum 3 dəfə ola bilər. Bunu tapmaq istəyirəm. Yəni r maksimum 3 dəfədirsə turu qaytarsın. 3-dən azdsa belə deyə idi və yaxud da 3-dən daha dorsa maksimum 3-ə qədərdirsə turu, əks halda isə fals qaytarsın. Mən belə bir regular ifadə yazmağı istəyirəm. Bunun üçün gəlirəm burdan ulduzu silirəm və bir ədəd fiqurlu mötərizə açıram. Fiqurlu mötərizənin daxilinə rəqəm yazıram. Məsələn 4. Bu bizə cavabı o zaman doğru qaytarır ki, 4 dəfə r er istifadə olunsun. Baxın fiqurlu mötərizənin daxilində yazılan rəqəm özündən əvvəl gələn ifadənin, yəni R-in, bizim şablonumuzda bu R-dir. Bu gələcəkdə dəyişə bilər. R-in dörd dəfə istifadə olunduğu halında turu qaytarır. Mən deyirəm ki, sizin də, belə deyək, kodunuzda maksimum 4 dənə rəqəm olmalıdır. Bunun üçün nə edəməliyəm? Gəlib bura bir əməliyyat yazmalıyam. Məsəl üçün ə, belə bir əməliyyat yazaq elə 0-dan 9-a. Maksimum 4 dəfə 4 dənə rəqəm olmalıdır. Baxın, gəlirəm bura 1 2 3 4. 4 dənə rəqəm. Turu 5-ci rəqəmə əlavə eləyəndə fals. Görürsüz? 4 dənə rəqəm, e, yəni öz e, fiqurlu mötərizənin qabaq hansı requlyar ifadə gəlib? Bu requlyar ifadə. Yəni biz bu requlyar ifadələrin birləşdirilməsidir bir yerə. İndi mövzumuz o deyil. Hal-hazırkı mövzumuz requlyar ifadələri başa düşmək istəyirik ki, görək bu simvol təkliyində nədir. Sonra bunların müxtəlif kombinasiyalarımız öz məntiqimizə görə birləşdirərək daha mükəmməl requlyar ifadələr ortaya çıxara bilər. Hal-hazırda fiqurlu mötərizə requlyar ifadəsini öyrəndik. Deməli, fiqurlu mötərizə requlyar ifadəsi özündən qabaq gələn requlyar ifadənin fiqurlu mötərizə daxilində verilmiş sayı qədər təkrar olunduqda true cavabı qaytarır. Nədir? R-i er. er 3 dəfə təkrar edən fals, 4-cü R-i er yazdığımda artıq bura true cavabını alıram. 5-inci yer yazanda yenə də falsabını alıram. Yəni izin vermişəm ki, sən 4 dənə yer yaza bilərsən. Yəni 4 dəndə nə az nə çox. İndi isə mən requlyar ifadəmdə kiçik bir dəyişiklik etmək istəyirəm. Deyirəm ki, minimum, tutaq ki, 2, maksimum 4 dənə requlyar ifadəmdə r er ola bilər. Minimum 2, maksimum 4 dənə requlyar ifadəmdə r er ola bilər. Bunu nə edirəm? Gəlirəm bura, 1 ədəd 2, 4 yazıram və fals cavabını almışam. Baxın, gəlirəm birinci bunu 1 bir eləyirəm. Falsdır. Minimum 2. Iki. Artıq ikinci R er bura gələndə turu, üçüncü R er gələndə yenə də turu, dördüncü R er gələndə yenə də turu. Beşinci R-də artıq mən fals cavabını alacağam. Baxın fals cavabını. Nə demişəm çünki qaydələr ifadəmdə? Demişəm A-dan başlasın. Minimum 2 dənə R er olsun, maksimum 4 də dənə R er olsun. Yəni fiqurlu mötərizə 2 ədəd arqument qəbul eləyəndə deyir. 1-ci minimum 1 ədəd özündən əvvəlki ifadə, yəni r, er, minimum 1 də 2 dəfə, maksimum 4 dəfə təkrarlanmalıdır. Bu rəqəmləri biz özümüz belə deyək də dəyişə bilərik. 10, 12, 40, 45 şəklində yəni, istədiyimiz rəqəmi verə bilərik bura. İlk ayrılan, yazılan dəyər minimumun dəyər, sonra yazılan dəyər isə maksimum dəyərli ifadə edir. Regulyar ifadələrdən davam eləyirik. Regulyar ifadələrimizin <coughs> belə deyək, bir digər bir üsulu var ki, tutaq ki, mən istəyirəm ki, ə, salam sözü ilə başlayan hər hansı bir ə, cümlə, cümləni, cümlə, cümlədə salam sözü varsa, məsəl üçün, cümlə salam sözü ilə başlayırsa, bunu kəsim. Və ya salam sözü ilə başlamırsa, bunu kəsim. Tutaq ki, mən ə, cümləmin və yaxud da sözümün və yaxud da mətnimin hər hansı belə deyə də bir e, simvolla başlamasını və yaxud da rəqəmlə başlayıb başlamadığını müəyyən etmək istəyirəm. Müəyyən etmək istədim, yəni, verilmiş mətnin hər hansı bir e, sözlə başlayıb başlamamasını ifadə ilə başlayıb başlamamasını təyin etmək istəyirəm. Bunun üçün yenə də mənə əgər varsa verilən cümlə salam sözü tutaqca axtardığım söz salamdır. Verilən cümlədə salam sözü varsa bu true cavabını alacaq, yoxdursa false cavabını alacaq. İndi mən bu true və false məntiqini qura bilsəm burda artıq deyə bilərəm ki, verilən ifadə salam sözü ilə başlayır və ya da başlamır. Bunu deyə bilərəm. Bunçu nə edirəm? İlk olaraq şablon təyin etməliyəm. Təyin etdiyim şablon nədən ibarətdir? Təyin etdiyim şablonda biz artıq yeni bir requlyar ifadə öyrənəcəyik. Requlyar ifadəmiz nədir? Gəlirəm. Requlyar ifadələrin daxilinə bir ədəd Deməli bu simvolu yerləşdirirəm. Bu simvolu yerləşdirdiyi dən sonra yazıram salam. Və böyük hərflə yazım. Gəlin <coughs> Tur cavabını almış oldum. Baxın, çünki mənim mətnim salam sözü ilə başlayır. Mən burada e, e m-i silsəm artıq e verdiyim belə deyək, regular ifadə sal salam sözü ilə başlamadığına görə, yəni şablonlar başladığı söz şablonla şablona uyğun gəlmədiyinə görə artıq nə oldu? Mənim ifadəm belə deyək, fals cavabını almış oldu. Əgər bura m yazsam tru cavabını almış olacam və ya da verilən ifadəmin rəqəmlə başladığını təyin etmək istəyirəm. Gəlirəm buradaca 09 yazıram. Verirəm bura. Görürsüz, faxt cavabı aldım. Qarşısına bir ədəd rəqəm atan kimi artıq tru cavabını almış oldum. Yəni bu nə deməkdir? Verilən ifadəm burdakı verdiyimiz bu ifadə, requlyar ifadə nəyi bildirir? Verdiyimiz requlyar ifadə Cümlənin axtardığımız mətninin, baxın, axtardığımız mətninin verilən ifadə ilə başlayıb başlamadığını təyin edir. Və bu requlyar ifadə özündən sonra gələn bütün simvollara aiddir. Məsələn, mən bura salam yazanda, baxın, bu təkcə SA-aidd olmur, bütün ifadəyə aidd olar. Yəni axtardığımız mətnində verilən ifadə, axtardığımız mətn verilən ifadə ilə başlayırsa true, əks halda false cavabını almış oluruq. Biz ifadələrimizin tutaqca axtardığımız sözlə, yəni mətnlərimizin axtardığımız sözlə başlayıb başlamadığını müəyyən etdi. İndi isə mən müəyyən etmək istəyirəm ki, axtardığım söz, yəni axtardığı mətn, axtarış etdiyim mətn müəyyən bir salam sözü ilə bitirmi? Bunu müəyyən etmək istəyirəm. Bunun üçün nə edirəm? Gəlirəm ən sona bir ədəd bu dollar işarəsini yerləşdirirəm. Bu nədir? Deyir ki, dollar işarəsi deyir. Əgər axtardığın mətn, baxın, testin daxilinə göndərdiyin mətnin sonunda salam ifadəsi varsa, yəni özündən təkcə yox, ha, baxın, özündən qabaq gələn bütün ifadə varsa, turu əksaldə fals qaytarır. Mən bu salam buradan kopyalayıb gəlib yerləşdirirəm sona. Baxın, artıq tərə cavabını almış oldum. Çünki mənim axtardığım mətnində sonunda salam ifadəsi yerləşdirilib. Davam edirik. Deməli, ə, mən ə, hər hansı bir mətninlə, hər hansı bir sözlə başlamasını və yaxud hər hansı bir sözlə bitməsini, yəni şablonla bitməsini öyrəndikdən sonra növbəti şablonuma gəlmək istəyirəm. Bu ifadə verilmiş regular expression simvollarını, yəni məsələn bu dollar simvolunun e, regular expression kimi deyil, adi simvol kimi görünməsini e, təmin etmək üçündür. Tutaq ki, mən istəyirəm ki, sözümdə salam dollar simvolu varsa, yəni baxın, salam dollar simvolu varsa, mənə true cavabını qaytarsın. Bunu yoxlamağı istəyirəm. Bunun üçün bura mən salam dollar yazıram, işləmir. Bunu necə edəməliyəm? Bunun üçün gəlirəm mən. Bir ədəd bura slash qoyuram. Artıq mənim yazdığım burdakı dollar işarəsi öz funksionallığını itirir. Çünki niyə öz funksionallığını itirir? Səbəb nədir? Çünki mən dolların qarşısına bir ədəd slash qoymuşam. Buna qaçış belə deyə ifadələri deyilir. Yəni verilmiş xüsusi simvolları öz xüsusiyyətlərindən daşındırır bir növ. Belə deyək, xüsusiyyətlərini regular expression xüsusiyyətlərini deaktiv edir. Ona görə qaçıq simvolları deyilir bunlara. Regular expressionları öyrəndikdən sonra biz bir də tutaq ki, regular expressionların qruplaşmasını öyrənəcəyik. Tutaq ki, hər hansı bir mətnim var. Bu mətnim cümləmdə məsəl üçün Əli mətni cümlədə 1 və artıq sayıda təkrarlanıbsa, mənə tutaq ki, versin ki, turu. Bunu mən necə yaza bilərəm? Plus ifadəsi vasitəsilə yazmağa çalışım. Səhifəni yazdığım ifadələri kommentə alıram və gəlib yazıram. Zuristirin yazıram. Tutaq ki, mənim sözüm A ilə başlayıbsa, baxın, necə idi demişdik, R ilə davam edibsə və R minimum 1, maksimum sonsuz sayda işlədilibsə, daha çox işlədilibsə və if ilə bitibsə, mənə true cavabını qaytarır. Yəni ə, bu ifadə varsa, mənim axtardığım cümlədə bu şablona, yəni R ilə baş, A ilə başlayıb R ilə davam edib və if ilə bitən ifadə varsa. İndi mən istəyirəm ki, burada RI olsun. Tutaq ki, məsələn, belə bir iki simvolun birdən təkrarlanmasını istəyirəm. Mən buraya yazıram RI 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 bir dənəri, bir dənəri. Baxın. Belə bir şablonun təkrarı. Görürsüz şablonum RI və yaxud da r a ali məsəl üçün ali əgər daxilində bu ali böyük hərflə yazılmış ali sözü yazaq bura ali varsa true cavabını qaytarsın əks halda isə false cavabını qaytarsın hal-hazırda burada mən bir neçə il, ali yazıram baxın ali ali 2 dənə ali yazdım bura birinci ali və ikinci hal. Mənə fals cavabı verdi. Çünki nəyə görə? Bayaqları i var idi deyə, sonda i ilə başladığına görə, baxın, bu i-yə görə true cavabı qaytırdı. Çünki plus burada təkcə i-ni götürürdü. İndi mən qruplama əməliyyatı aparmağı istəyirəm. Qruplama əməliyyatı aparmaq üçün mötərizələrdən istifadə olunur. Yəni bu o demək idi ki, bu o demək idi ki, verdiyim regular expression-da, verdiyim regular expression-da plus özündən qabaqçı gələn bütün ifadəni, yəni ali sözünün bir və ya da daha çox sayda təkrarlandığı halı tutmaq üçündür belə deyə, müəyyən etmək üçündür. Yəni ə, biz requlyar ifadələri qruplaşdırmaq istəyirik. Riyaziyyatda necə qruplama əməliyyatı aparılır? Birin bunlar ikisi bir əməliyyatdır. Bunlar ikisi bir əməliyyatdır deyiriyə. Bu burada da biz ə, qruplama əməliyyatını bu cür apardıq. Dedik ki, əgər A-n-n -an başlayıb, alib sözü ilə davam edib və if-n bitən dəyişən varsa və alidə bir və ya hətta da daha çox sayda təkrarlana bilər. Dəyişən e, ifadə varsa turu cavabını qaytar. Baxın, turu cavabını almış oldum. Mən əgər burada aleni silsəm, fas sağlamını almış olacam. <laughs> Regulyar ifadələrin qruplaşmasını öyrəndikdən sonra, regulyar ifadələrin qruplaşmasını öyrəndikdən sonra biz artıq regulyar ifadələrin son əməliyyatları ilə e, tanış olub regulyar ifadələr mövzusunu yekunlaşdıraq. Çünki mən regulyar ifadəmin daxilində hər hansı bir boşluq simvolu yazmaq istəyirəm. Boşluq simvolları regulyar ifadələrdə bucür təyin olunur. Baxın. Mən əgər demək istəyirəm ki, mətnim A ilə başlayıb pil boşluqla davam edirsə, bura baxın, mən gəlirəm bura. Mətlimin daxilində A ilə başlayıb boşluqla davam edən simvol varsa, mən o turu cavabını qaytar. Bunu demək istəyirəm. Bunu demək üçün və yaxud da plus 1 dəfə təkrarlanıb. Siz indi mən burada 2 dəfə boşluq qoysam, boşluqlarımın sayın özü sayılmış olacaq. Boşluq ifadələri bizə bir qarışıqlıq çıxartmasın deyə, regular expression-larda boşluqları təyin etmək üçün tərs slash S simvolundan istifadə olunur. Bu nədir? Bu boşluq ifadə, yəni e, verdiyimiz ifadə odur ki, A-nı başlasın, boşluqla davam etsin, yəni arasında çoxlu sayda boşluqlar ola bilər və if ilə bitsin. Bu şəkildə bir ifadə yazmış olduq biz. Yəni demə dediyimiz odur ki, bu tərsləş S bizə boşluq cavabını qaytarır. Yəni ifadəmiz boşluqdursa tərsləş S kiçik S-dən söhbət gedir. Boşluq. Boşluq ifadəsidir. boşluqları ifadə etmək üçündür. <coughs> Başlıq simvolunu ifadə etmək üçündür. İndi mən istəyirəm ki A-dan başlayıb hər hansı bir onluq rəqəmlə, məsəl üçün 10 on, 10-la e, davam edən ifadələri yazmaq istəyirəm. Bunun üçün 09 yaza bilərəm, amma daha sadə variantı var bunun. Deməli, tərs sləş bayaq əs idi, bu dəfə d. desimal tərs siləy desimal. Baxın, A-dan başladı, onluq rəqəmlə davam etdi və F ilə bitdi. Mən 10.6 yazanda bura artıq nöqtə olduğuna görə arasında fasiləni almış oldum. Çünki burada istədim sayda rəqəm yaza bilərəm, amma hər hansı bir yad simvol girdikdə ortaya H girdi. Görürsüz? Baxın, E girdi. Hər hansı bir yad simvol girsə, yəni rəqəmlə F arasını. Yəni deyir, A-dan başlasın, rəqəmlərlə davam etsin və F ilə bitsin. Yəni rəqəmdən kənar hər hansı bir simvol daxil olduqda artıq fas cavabını almış oluram. Baxın, amma rəqəm yazsam, true cavabını almış olacağam. Yəni A-dan başlayıb rəqəmlə davam edir və ortalı sonda if-lə bitir. <coughs> Rəqəmləri təyin etmək üçün bu ifadədən istifadə etdim. Bir də mən demək istəyirəm ki, A-dan başlasın, hərflər və rəqəmlərlə davam etsin, bir də ki, ə, Hərflər, rəqəmlər bir də ə, bizim ən ə, belə deyək, çox istifadə etdiyimiz alt xətt simvolu vardı ki, bu simvollarla davam etməsini istəyirəm. Hərf A-dan başlasın. Hərflər, rəqəmlər bir də ki, alt xətt simvolu ilə davam edə bilər. Bunun üçün nə edirəm? A kiçik W yazıram. Bu o demək, alfanümerik simvolları ifadə eləyir. Təşkilşəş, deməli, təşkilşəşdə rəqəmlər slash w isə alphanumeric, yəni rəqəm, hərf bir də ki, rəqəmlər, hərflər bir də ki, alt xətt, altdan xətt simvolunu ifadə edir. <coughs> Gəlin bura yazıram. Tru cavabını almış oldum. Baxın, a rəqəmlər control s sonunda da if Turu cavabını al, A, altdan xətt, turu. A, rəqəmlər, hərflər, turu. Amma A, nöqtə, nöqtə, nöqtə if yazsamsa fals cavabını alacağam. Çünki alfanümerik dəyərlərdə nöqtələr nəzərə alınmır. Simvollardan yalnız alt xətt simvolu nəzərə alınır. Hərflər, rəqəmlər, bir də ki alt xətt simvolu nəzərə alınır. W e, tərsləş W ilə. <coughs> Bu dediyimiz hərflərin belə deyək, tərsləş e, hərflər və tərsləş bir də e, verdiyimiz S, D və W-nun bir də böyük variantları var. Böyük S, böyük D, bir də ki böyük W variantları vardır ki, bunlar nəyi ifadə edir? Bunlar boşluqdan xaric demə edirəm yəni, boşluqdan fərqli bir ifadə olmalıdır orada. Baxın, fərqli boşluqdan fərqli bu desimal rəqəmlərdən fərqli rəqəmlərdən fərqli bir də rəqəm, hərf və alt xəttdən fərqli simvolları tutmaq üçündür. İlk olaraq gəlin boşluqdan başlayaq. Mən bura böyük S yazıram. Böyük S yazdığımda artıq true dəyərini aldım. Çünki nəyə görə? Kiçik S nəyi təyin edirdi demişdi. Kiçik S təyin edirdi. Bunları bağlayıram bu kommentləri. Kiçik S təyin edirdi boşluqları. Baxın. Bura sonsuz sayda boşluqlar verəndə kiçik S yazanda true cavabını alırdım. Amma böyük S yazanda false cavabını alıram. Nəyə görə? Çünki böyük S deyir ki, A-dan başlamalıdır. Başlıq olmamalıdır, if ilə bitməlidir. Başlıqdan xariz bütün simvollar ola bilər. Baxın, gəlin yazaq. Belə bir ədəd yazırıq. Baxın, A ilə başlayıb, boşluqdan xariz bir simvolla bitib, sonunda da if var. Gördüyünüz kimi İndi isə bunun bir də ikinci hansı variantı var idi? İkinci variantı böyük D variantı var idi. İlk olaraq kiçik D-ni yazaq. Kiçik D nə deyirdi? Deyirdi, A-nı başlasın, rəqəmlərlə davam etsin və if-lə bitsin turu. Bunu böyük D edəndə isə artıq false dəyər olur. Yəni tam tərsə əməliyyat aparılır. A-nı başlamalıdır, rəqəmlə davam etməməlidir. Burda A-nı başlamalıdır, S-nən davamlayan yəni boşluqla davam etməməli idi. A-nı başlamalıdır, rəqəm ilə davam etməməlidir, inkar. Baxın, if-lə bitməlidir. Buraya rəqəm xaric hər hansı bir ədəd yazsaq, 틀u cavabını alacağam. Çünki A-nı başladı, rəqəmdən xaric hər hansı bir ədədlə davam etdi, hər hansı bir ifadə ilə davam etdi və if-lə bitdi. Bir də böyük W-dan danışaq. Böyük W nə idi? Böyük W deyir ki A-nı başlamalıdır. Yəni burada A dəyişə bilər, if dəyişə bilər. Sadəcə bizim nümunəmizdə belədir. A-nı başlamalıdır. Alfanümerik dəyər olmamalıdır. Yəni alfanümerik dəyərlər hansı idi? Rəqəmlər, hərflər, alt xətlər. Yəni bunlardan fərqli hər rəqəm, hərf və alt xətdən fərqli Bütün ədədlə, bütün simvollarla davam etməlidir və if ilə bitməlidir. Gəlin yoxlayaq. Burada ifi birinci alıram, A ilə başladı. Baxın, alt xətt yazıram, false dəyəri alıram. Mən bura hərflər yazıram, false dəyəri alıram. Amma gəlirəm bura A ilə başladı, nöqtə vergüllərlə davam etdi, true cavabını aldım. Baxın, çünki A ilə başlayıb alfanümerik dəyərlərdən fərqli simvollarla davam edib. Alfanümerik simvol simvollar hansı idi? Əlifba, yəni hərflər, sonra davamında gəlirdi rəqəmlər, numerik rəqəmlər, bir də ki alt xətt. Bura hər hansı bir alt xətt simvollarını yerləşdirdiyim anda falsiyə yer alacaq. Çünki alf bu kiçik w a etdi. İndi istədim sayı da vergül falan yerləşdirə bilərəm. Tru cavabını almış oldum. Çünki A ilə başladı, hər hansı bir simvolla, yəni alfanümerikdən fərqli olan simvolla davam etdi, if ilə bitdi. Regular expressionlar haqqında bu qədər. Regular expressionlar bizim belə deyək, proqramlaşdırma həyatımızda, proqramlaşdırma karyeramızda daim Iı, köməkçimiz olacaq. Ən çətin məsələlərin həllində belə regular expression-lardan istifadə elleyərək daha sadə həllər tapa bilərik. Amma unutmamalıyıq ki, regular expression-larla işləyən zaman diqqətli olmaq lazımdır. Bir çox proqramçılar regular expression-la işləməkdən qaçırlar. Səbəbi nədir? Çünki çox qarışıq ifadələr alınır burada və xüsusi simvollar vardır. Bu simvollar belə deyək, düzgün yeri yerində istifadə olunmadığında təyinatına görə istifadə olunmadığında gəcis istifadə olunduğunda bizim proqramımızın dəyiş, nəticəsində belədir cavabında köklü dəyişiklik edə bilər və bu dəyişiklik geriyə qaytarılması çət problemin harda yaranmasını tapmaq çox çətin olur. Hətta belə bir məşhur deyim var ki, deyir əgər bir proqramçı hər hansı bir problemi həll etmək üçün regular expression-a ehtiyacım var deyirsə, artıq o proqramçının bir problemi yox, iki problemi vardı. <coughs> Bu ifadə ilə də belə deyirəm, Regular Expressionlar dərsimizi yekunlaşdırıram və növbəti dərslərdə görüşərik. Sağ olun.